Qarabağın turizm potensialı Dubayda keçirilən beynəlxalq sərgidə tanıdılıb. Dövlət Turizm Agentliyinin və Azərbaycan Turizm Bürosunun pandemiya dövründə ilk dəfə canlı iştirak etdiyi sərgidə Qarabağın turizm imkanları böyük maraqla qarşılanıb. I've been looking forward to visit Azerbaijan for quite some time now. Mən Azərbaycana ən qısa zamanda səfər etmək istərdim. Bu ölkənin insanları və mədəniyyəti haqqında çox eşitmişəm. Yeməkləri də möhtəşəmdir. Bizə məlumat verildi ki, yaxın zamanda Qarabağ adlı yeni destinasiya olacaq. Ailəmi də götürüb səyahət etmək istərdim. Eyni zamanda Şuşa haqqında, mədəniyyəti haqqında da məlumat aldıq. Ümid edirəm, insanlar ailəsi, qohumları ilə birgə zaman tapıb bu ölkəyə səfər edəcəklər. Bilirəm ki, onların təklif edəcəyi çox maraqlı şeylər var. Wonderful things to offer. I've been to Azerbaijan so many times. Mən Azərbaycanda çox olmuşam. Demək olar ki, bütün regionlarında olmuşam. Yeni istiqamət olan Qarabağ və Şuşa haqqında da öyrəndim. Tezliklə getmək istəyərdim. Şəkillərinə baxdım, çox gözəldir. İstirahət üçün də əla yerdir. Böyük məmnuniyyətlə yenidən Azərbaycanda olmaq istəyərdim. To be so excited to come and I can't wait. I'm very very excited. Turizm destinasiyası kimi Qarabağın diqqət cəlb etdiyini bildirən iştirakçılar sərhədlər açıldıqdan sonra Azərbaycana, xüsusilə Qarabağ bölgəsindən səfər etməyi planlaşdırdıqlarını bildiriblər. I have international marketing PR company. Mənim beynəlxalq marketing PR şirkətim var. Biz burada iştirakdan, Azərbaycanla tanışlıqdan məmnunuq. Çox cəlb edici ölkəniz var. Mən sizin ölkədə 3 il öncə xanımımla birlikdə olmuşam. İnsanların münasibəti çox yaxşı idi. Biz vətəndaşlarınızla hökumətiniz arasında əlaqələrin güclü olduğunu görürük. Əlbəttə, əminik ki, bir çox İsraillər də Bakıya, Azərbaycana gəlməyi planlaşdırır. More Israeli travelers will come to visit Baku and in general Azerbaijan. We are working on Azerbaijan as one of the. Biz ilk destinasiyalarımızdan biri olan Azərbaycanla əməkdaşlıq edirik. Bizim Ərəb ölkələrindən xüsusilə Bəhreynə və Səudiyyə Ərəbistanından Azərbaycanın müxtəlif regionlarına səyahət üçün müraciətlərimiz olur. Bilirsiniz ki, 2 ilə yaxındır Ərəb ölkələrindən Azərbaycana səfərlər təşkil etmək mümkün deyil. Bizim böyük potensialımız var. Bir çox insan Azərbaycana, Bakıya, Qəbəliyə, Qubaya səfər etmək istəyir. Yəni, destinasiya olan Qarabağ bölgəsi və Şuşa şəhəri də maraq doğurur. Biz Azərbaycana Bəhreyndən, Birləşmiş Ərəb Əmirliyindən, Küveytdən, Omandan böyük sayda turistin gələcəyini gözləyirik. Ümid edirik, Azərbaycanın hökuməti tezliklə bu imkanı yaradacaq. So we are expecting a high volume of tourists coming from GCC, from Saudi, from Bahrain, from Oman, Kuwait to Azerbaijan soon. As qeyd edək ki, mayın 19-una dək davam edəcək sərgiyə dünyanın müxtəlif ölkələrindən ümumilikdə 39 minə yaxın ziyarətçi, 2500-dən çox sərgi iştirakçısı qatılıb.